Salam uşaqlar, biz bu gün qoşma mövzusunu öyrənəcəyik. Qoşma ismin adlıq, yiyəlik, yönlülük, çıxışlıq hallarında olan sözlərə qoşularaq müəyyən məna xallar yaradır. Gəlin qoşmalarla tanış olaq. Qədər, kimi, dak, dək, dək ait, görə, üçün, özgə, doğru, sarı, tərəf, qabaq, əvvəl, sonra, can, cən, evəcən, evədək. Sənin tək, sənin kimi, evə qədər, evə doğru, səndən özgə, sənin üçün və s. Uşaqlar adlıq hala qoşulan qoşmalara gəlib misal göstərək. Anam üçün darıxıram. Yiyəli hala qoşulan qoşma. Sənin üçün. Sənin görün yiyəli haldadır və üçün də qoşmadır, qoşulubdur yiyəli hala. Yönlü hala qoşulan. Sənə görə. Çıxışlıq hala qoşulan. Səndən özgə, səndən çıxışlıq haldadır, özgədə qoşmadır, səndən özgə. Qoşma qoşulduğu sözlə birlikdə Cümlə üzvü olur. Atam üçün gəlmişəm. Kim üçün? Tamamlıqdır. Gördünüz kimi atam üçün, həm atam həm də üçün ikisi birlikdə cümlə üzvü olmuşdur. Bu günlük dərsimiz bu qədər. Gələn dərslərdə görüşərik.